Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, AXC TV-nin Azad Meydan Verilişindəsiniz. Bugün biz əmlak məsələlərindən bir müzakirə açırıq. Yəqin ki, sərlövhəmizi də gördünüz. Sənədsiz evlərin təyinatının dəyişdirilməsi, çıxarış almaq imkanlarının genişləndirilməsi və təxminən bu ətrafda bir qarşıdakı dəqiqələrdə diskusiya edəcək. Bildiyiniz kimi sentyabrın 28-ci Azərbaycan Respublikası Prezidenti xüsusi bir fərman imzaladı. Sentyabrın 28-ci və bu fərman əsasən sənədsiz torpaqlarla bağlı olan bir qanun uydu və bu qanunda həm də torpaqların kateqoriyalarının dəyişdirilməsi kimi məxsusi məqamlar yer alırdı ki, məsələn, kənd təsərrüfatı təyinatlı torpaqlar Abşeron ərazisində kifayət qədər sayıdadır və onların təyinatının dəyişdirilməsi doğrudur, son illər bəlkə də səslənən ən böyük daşınmaz əmlakla bağlı olan ən böyük problemlər sırasındadır. Bilirsiniz ki, Bakı və Bakı ətrafı regionlarda, qəsəbələrdə son 30 ildə qanunsuz evlərin tikilməsi, torpaq sahələrinin verilməsi, bəzi torpaq sahələrin uyğun olmayan sənədlər üzrə verilməsi, eləcə də təyinatına uyğun olmayan orada inşa işlərinin aparılması tərəflər arasında, yəni dövlət qurumları və vətəndaşlar arasında ciddi problemlərə yol açırdı. Hətta xatırlayırsınızsa biz bəzi xəbər buraxışlarında, eləcə də müxtəlif xəbər saytlarında biz bu ərazilərdə vətəndaş ev tikib müəyyən güc daxilində, imkanları daxilində, amma sonra bəlli olub ki, o torpaqlar qeyri-qanuni torpaqlardır və dövlət qurumları, ələ xüsusda həm bələdiyyə, eləcə icra hakimiyyəti nümayəndələri həmin tikilinin sökülməsinə qərar verilib və bu proses icra olunub. Ən nəhayətdə vətəndaş narazı qalıb. Ona görə də düşünmək olar ki, bu sənəd bu cür gərginliklərin aradan qaldırılmasına hesablanıb. Ona görə də bugünkü verilişimizdə biz ölkə üzrə, ölkədə daşınmaz əmlak üzrə ekspert hörmətli Elnur Fərzəliyevi bizi efirimizə dəvət etmiş. Elnur, sizi salamlayıram. Hoş gördük. Siz də son günlər izləyirik. İstər xəbər saytlarında, istər televiziyalarda bu mövzu ilə bağlı, ələ xüsusda sərəncamla bağlı geniş açıqlamalar verirsiniz. Ona görə də istəyərdim vətəndaşların diqqətinə çatdıraq ki, bu sənədin fəlsəfəsi nədən ibarətdir və bu cür gərginliklərin aradan qaldırılmasında bir pəncərə, bir nicat rolunu, ümid pəncərəsi ola bilərmi? Təbii ki, yəni hal-hazırda ölkədə yüz minlərlə çıxarış ala bilməyən fərdi aid evlər və torpaq sahələri mövcuddur. Onların böyük bir hissəsi Bakı və Abşeron ərazisində yerləşir. Bəzi rəqəmlərə görə Bakı və Abşeron ərazisində çıxarış ala bilməyən fərdi aid evlərin sayı ortalama 500 minin üzərindədir. Bu tip əraziləri çıxarışların verilə bilməməsinin müxtəlif səbəbləri var. Biz baxsaq, əksər mənzil sahiblərinin əllərində hər hansısa bir rəsmi qurumlar tərəfindən verilmiş ilkin sənədləri var. Yəni, rayon icra hakimiyyətlərinin sərəncamları, bələdiyyələrlə bağlı, torpaq ayrılması ilə bağlı qərar, sənəd və sərəncamlar, bağlar idarəsi, kolxoz və savxozlar tərəfindən vətəndaşlara verilmiş torpaqlar və həmin ilkin sənədlər üzərindən artıq bu tip ərazilərin böyük əksəriyyəti tikilərək böyük yaşayış məntəqələrinə çevrilib. Təəssüflər olsun ki, vətəndaşlara bu torpaq sahələri ayrılan zaman həmin torpaqların təyinatları dəyişilməyib. Yəni, bu torpaqlar bir zamanlar hansısa bir kolxozların, savxozların və yaxud bir dövlət müəssisələrinin balansında olsa da, bu torpaqlara vətəndaşlara ayrılması ilə bağlı sərəncam və qərarlar verilsə də onların təyinatları dəyişilməyib. Yəni, vətəndaşlar həmin sənədlər üzərindən fərdi yaşayış evləri tikiblər, lakin bugün o ərazilərə, o mənzillərə çıxarışların alınması üçün yoxlamışlar aparılan zaman torpağın təyinatı yaşayış məntəqələri deyil, digər təyinatlı torpaqlar daha çox kənd təsərrüfat təyinatlı torpaqlar çıxır. Məlum fərman, yəni sentyabrın 28-ci ölkə başçısının yeni fərmanın əsasən artıq kənd təsərrüfatı təyinatlı torpaqların təyinatlarının dəyişilməsi
mümkün olacaq və asanlaşacaq. Təbii ki, bu hansı kənd təsərrüfatı təyinatlı torpaqlara şamil olunur? O torpaqlar ki, onların üzərində artıq böyük yaşayış massivləri, yaşayış məntəqələri salınıb. Təbii ki, bölgələrdə əkin sahələri, kənd təsərrüfatı təyinatlı torpaqlar var ki, onların təyinatının dəyişilməsindən getmiş söhbət. Bu ərazilərdə bir zamanlar əkin biçin sahəsi olub, daha sonra fərdi yaşayış evlərinin tikintisi üçün o torpaqlar ayrılıb və həmin torpaqlarda böyük kənd və qəsəbələr salınıb. Avtomobil yolları, küçə adları, orta məktəb, uşaq bağçası və bir çox yaşayış obyektlər var. Və hər bir mənzillərə bütün kommunikasiya xətləri çəkilib, mənzil sahibinin adına telefon, internet və s. Burada qalır həmin ərazinin çıxarışla təmin olunması. Təbii ki, sözgedən fərman daha çox ona xidmət edir ki, ilk olaraq daha çox problemli olan torpaq təyinatı ilə bağlı, xüsusən də kənd təsərrüfatı təyinatı ilə bağlı torpaqların təyinatları dəyişdirilə bilsin. Əgər bu təyinatın fərmanın icra mexanizminə başlanılsa, yaxın gələcəkdə mövcud çıxarış ala bilməyən fərdi aid evlərinin böyük bir hissəsi təqribi 60-70% artıq çıxarışla təmin oluna bilər. Yəni, hər hansısa bir üst tikiliyə çıxarışın verilməsi üçün mütləq şəkildə onun yerləşdiyi torpaq sahəsinin təyinatlı, üst tikili təyinatlı eyniləşməlidir. Bəzən vətəndaşlara torpaq sahələri satırlar. Vətəndaşlar sadəcə çıxarış olduğuna baxır, amma onun təyinatına baxmır. Elə bu sual verəcəkdim, mönlədiniz. Yəni, biz də rast gəlirik dostlar arasında çevrədə, görürsən, soruşursan, deyir ki, mənim torpağımın, o ərazi də kənd təsərrüfatı təyinatlıdır, məsələn. Deyir ki, mən çıxarış almışam. Bəli. Çıxarış almışam, bununla da rahatlanır. Mən istəyərdim ki, bax, burada siz bir tövsiyə və yardımınızı, məsləhətinizi verdiniz ki, mütləq şəkildə o çıxarışı bir də oxumalarına ehtiyac var. Bəli. Varsa, deyək ki, sabah o ərazinin kateqoriyalaşması həyata keçirilərsə, sizin də vurguladığınız kimi, ümumi dediyimiz kimi, təyinat dəyişirlərsə, vətəndaş nələri itirə bilər? Yəni, o çıxarış yenə mi dəyişilməlidir, yenə mi pul ödəməlidir vətəndaş? Bax, istəyərdim, orada da müəyyən bir boşluqlar var. Yəni, dəqiqləşdirmələrin aparılmasına ehtiyac var. Bunu belə adlandırır. Vətəndaşların bəzən çıxarışlı torpağı deyilən torpaq sahələri satırlar və bəzən həmin torpaq sahələrinin üzərində tikili də olur. Lakin o çıxarışın təyinatı yaşayış məntəqələrdə torpağı olmur. Kənd təsərrüfatı, əkin biçin təyinatlı torpaqlar olur və o həmin çıxarışların böyük bir hissəsində o çıxarışlar 99 illik və yaxud 49 illik icarə müqaviləsi ilə verilir. Həmin çıxarış, əgər təyinat yaşayış məntəqələri torpaqları deyilsə, heç bir halda üst tikiliyə çıxarışın alınması mümkün deyil. Yalnız dövlət torpaqlarında tikilən mənzillərə, fərdi yaşayış evlərinə çıxarışlar verilə bilər. Praktiki olaraq Bakının mərkəzində yerləşən Savetski və Kubinka bir çox ərazilər var ki, həmin ərazilərdə fərdi həyət evləridir. 1-2 mərtəbəli evlər tikilib, o həyət evlərinin torpaqları dövlət torpağıdır. Amma üst tikiliyə icazələr verilib dövlət tərəfindən. Bu tip digər təyinatlı torpaqlarda hər hansısa bir tikilinin aparılması üçün mütləq şəkildə aparılan tikinti işləri torpağın təyinatına uyğun aparılmalıdır. Əgər kənd təsərrüfatı təyinatlısa, kənd təsərrüfatı tikinti işləri aparıla bilər. Hansısa bir fermer təsərrüfatı, kənd təsərrüfatı məhsullarının istehsalı, emalı və s. Çox üzr istəyirəm. Böyük əksər yerlərdə bu Abşeronda və Abşeron ayrı-ayrı qəsəbələrində görürsən ki, kənd təsərrüfatı təyinatlı yerlərdə kupçaları olan şəxslər, fərqlər tekstil və yaxud da ki, digər inşaat materiallarından hazırlayan, görürsən ki, elə bir emalatxanalarımı, elə bir daşınmaz əmlakımı tikiblər, ərsiyə gəliblər. Bax, orada kənd təsərrüfatı dedikdə mənim də dediyim digər növ fəaliyyətlər qadağan olunacaq mı? Qadağan olunandı mı? Biz kənd təsərrüfatı deyiriksə, burada aydındır da hansı hissələr, hansı sahələr, hansı məhsullar kənd təsərrüfatına aiddir. Aiddirsə, hansı ki, emal zavodları mı, mini zavodları mı, fabrikləri mi? Amma biz görürük ki, başqa işləri görürük. Bax, orada necədir? Kənd təsərrüfatı təyinatlı torpaqları alırlar. Daha sonra təyinatı üzrə layihə çəkdirilir ki, kənd təsərrüfatı təyinatlı tikinti işləri aparır. Anqarların tikilməsi, meyvə qurduları, sexlər,
Yani bu lahiye üzerinde tikilir, icazeler alınır. Daha sonra faaliyet növlerini değişirler. Aha, yani artık növbəti prosesdə bəli, tikintinin tikir. Bəli, çıxarış aldıqdan sonra qanuni deyil. Təbii ki, təyinat üzrə aparılmalıdır bütün işler. Təyinat üzrə. Ama deyirsiniz dəyişdirilir. Deməli, hər hansı dövlət qurumu buna razılıq verir. Bu qanunidir mi? Onu soruşuram. Artıq belə deyək, burada bir növ fikirlər hasalanır. Nə mənada? Əgər bu adam tikinti işleri görübsə, sənəd üzərində torpağının və tikintisinin çıxarışı varsa və çıxarışda da hər ikisi kənd təsərrüfatı təyinatlıdırsa və orada başqa bir sahənin istehsalı ilə və yaxud satışı ilə məşğul olurlarsa, çıxarışla mövcud fəaliyyət üst-üstə düşmür. Ha, deməli, sual işarəsi meydana gəlir və aidiyyəti dövlət qurumları hər an onların qaplarını döyə bilərlər. Amma əgər ki, vətəndaşın təyinatı kənd təsərrüfatı digər təyinatlı olsa da xüsusi mülkiyyət isə vətəndaş orada qadağan olunmamış hər hansısa bir istehsal müəssisəsi quraraq vergi ödəyirsə, burada da hansısa bir qadağa yoxdur. Çok amma gələcəkdə vətəndaş öz biznesi ilə bağlı, əgər hər hansısa bir bank kreditlərinə yararlanmaq istəyərsə, öz əmlakını banka girov qoyub pul götürmək istəyərsə, digər təyinatlı işlər görmək istəyərsə, təbii ki, bunun torpağının və tikintisinin sənədi ilə mövcud fəaliyyəti üst-üstə düşmədiyinə görə artıq o tip məsələlərdən yararlana bilməyəcək. Müxtəlif investisiyaların ayrılması olsun və s. Qaydaq yenə sərəncama müddət, yəni sərəncamın icra müddəti nə qədər, nə vaxt, yəni müddət nə qədər, eyni zamanda daha çox hansı qurumlar həvalə olunur bu işin görülməsi? Ümumiyyətlə, biz ilk öncə vətəndaşlara verilmiş sərəncamlara qayıdaq. Vətəndaşlara torpaq sahələrinin ayrılması ilə verilən sərəncamların bir bəlli bir müddəti olur. Tutaq 3 il, 5 il ki, bu illər ərzində vətəndaş o ərazidə tikinti işləri aparmalı, daha sonra sənədlərini müvafiq qurumlara göndərib çıxarış almalıdır. Biz baxsaq, bugün əllərdə sərəncamlar var ki, 20-30 ilin sərəncamlardır. Hələ də ona çıxarış almayıblar və ən böyük problem odur ki, bugün mənzil torpaq sahibi olan şəxslərin böyük əksəriyyətinin əllərində olan sərəncamlar onların öz adlarına deyil. Bunlar bu sərəncamları müxtəlif etibarnamə yolu ilə əldə ediblər. Təbii ki, etibarnamə əslində etibarlı sənəd deyil. O qısa bir müddətə verilir. Həvalə olunur ki, mən olmadığı müddətdə mənim əvəzimlə bu işləri görə bilərsən. Və sərəncam adına verilən şəxslə mövcud həmin əmlakın torpağın sahibi ümumiyyətlə bir-birlərini tanımırlar. Çünki dəfələrlə bu torpaqlar etibarnamə yolu ilə satılıb. Amma etibarnamələr var, biz ona deyirik ki, böyük etibarnamələr, yəni müddəti çox olan 50 illik, 60 illik. Hansı halda ola bilər, hansı halda? İlkin alqı-satqı deyilən bir şey var. İlkin alqı-satqıda həmin torpaq üzərində, həmin sərəncam torpaq sahibinin özü və həyat yoldaşı o torpaq üzərində olan bütün öhdəliklərini ötürür digər şəxsə. Amma əksər hallarda vətəndaş bir torpağını etibarnamə ilə satır bir başqasına, adam ailəli də onun həyat yoldaşına razılığı yoxdur. Gəlin etiraf edək, burada da bir məqam var. İllər əvvəl bu etibarnamələr veriləndə, indi son illərdə bu tələb olunur da, torpaq satılırsa etibarnamə üzərindən mütləq şəkildə tələb olunur ki, həyat yoldaşının da icazəsi alınmalıdır, siz dediyiniz kimi. Amma dönək də ki, təxminən bir 15 il qabağa, 16 il qabağa etiraf edir ki, belə bir tələb yox idi. Ki, yəni ailə üzvləri, xanımının da razılığı olmalıdır. Yəni, mən özüm də dəfələrdə şahid olmuşam ki, yəni biz gedirdik də ki, dostlar, tanıdığımız notariusa, İndiki halda bilirsiniz, notariusa gedirsən, notariyat kontora gedirsən, deyir ki, yoldaşının da icazəsi olmalıdır. Ya olmadan biz bunu etməyəcəyik. Əlbəttə. Amma əvvəlki illərdə bu tələb yox idi. Bax, bu illər məsələsində əvvəl verilən etibarnamə ilə son 3-5 ildə verilən hansı ki tələb şəklinə gəlib, fərqləndirmə aparılacaq mı, aparılır mı, aparılmalıdır mı? İstənilən halda vətəndaş əgər hər hansısa bir əmlakı birgə niyyət dövründə əldə edibsə, həmin əmlakı satarkən mütləq şəkildə onun həyat yoldaşının razılığı lazımdır, material qaydada. Olar ki, vətəndaş hər hansısa bir əmlakı satır, adam subaydır. Və yaxud adam həmin əmlakı əldə etdiyi müddətdə o subay olub, daha sonra ailə qurub. Əgər vətəndaş ailə qurduğu müddətdə hər hansısa bir əmlak əldə edibsə, onu daha sonra etibarnamə yolu ilə bir başqasına satıbsa,
gələcəkdə həmin şəxs həyat yoldaşından boşanarsa məhkəmə mübahisəsində o torpaq geri qaytarıla bilər. Aydındır, mən əvvəlki o verilən, məsələn, sizin mülkünüz var, siz mənə bunu etibarnamə edən satırsınız. Notarial kontor əvvəl bir 15 il bundan qabaq sizdən tələb etmirdi. Əvvəl və indi fərqi yoxdur. O notariusların günahıdır. Qanunda onunla bağlı dəyişiklik olmuyor. Yəni bu kirli bir yol, miqyaslı belə idi. Yəni bir notarius yox, iki notarius yox. Yəni bu tələb biz müşahidə edirik ki, son 5-6 ildə bəlkəm siz mülkünüzü satırsınız, tamamilə haqlısınız. Sübayisiniz o aydındır, sübayilik sənədinə təqdim edirsiniz ki, bu ev mənə məxsusdur, ailəli deyiləm. Yox, ailəlisinizsə mütləq şəkildə ama həyat yoldaşınıza müraciət etməlisiniz. Deyim, orada bəzi məqamlar var. Etibarnamə alqı-satqı predmeti deyil. Etibarnamə ilə torpaq alan şəxs özünü sortalamaq üçün mütləq şəkildə birinci etibarnaməni almamalıdır. Əgər başqa bir variant yoxdursa, etibarnamə ilə alırsa, özü tələb etməlidir ki, həyat yoldaşının da razılığı. Çünki etibarnamədə bu əmlakı buna satıram deyə bir şey yazılmır. Etibarnamədə qeyd olunur ki, mən bu şəxsə bu torpaqla bağlı 30-40 illik etibarnamə verdim. Aydın, satım söhbəti yoxdur. Etibarnamə məsələsini biraz burada, çox şeylərdik. Mən burada başqa bir məqam da var. O da sırf etibarnamə ilə bağlıdır. Əgər icazənizlə hepinizdən istifadə edib insanlar da bir məlumatlandıraq ki, yəni vacib, vətəndaşların bilməsi vacibdir. Çox sayda torpaq sahələri satılır vətəndaşlara etibarnamə ilə, amma torpağın heç bir sənədi yoxdur. Biri var, vətəndaşının torpağının sərəncamı var, alqı-satqı müqaviləsi var, onu etibarnamə yolu ilə satır. Biri var, heç bir sənədi yoxdur. Notarial qaydada digər şəxsə göstərir, bu torpaq mənimdir, sənə 99 illik etibarnamə verirəm. Adamın 60-70 yaşı var, ondan sonra 99 illik etibarnamə verir və həmin etibarnaməni nəyin üzərinə versən? Yəni, avtomobilləri etibarnaməni alırlar texniki pasport üzərindən. Torpaqları alırlar sərəncam və yaxud digər sənədlər üzərindən. Amma heç bir sənədə ol, adam deyir, mənim etibarnaməm var. Deyirəm, adam tanırsan, yox. Sübut edə bilər mənim, yox. Yəni, vətəndaşlar bu cür təhlükəli addım atmasınlar. Çünki o torpağın heç bir sənədi yoxdursa, adam kimsə sadəcə görsədi bu etibarnamə ilə satırsa, boş deyilən bir torpaq yoxdur ölkədə. Hər hansısa bir torpağın hər hansısa bir sahibi var. Bu fiziki şəxs də ola bilər, dövlət qurumları da ola bilər. Elin bəm, o zaman belə bir yenə növbəti sual meydana çıxır. Məsələn, Abşeron ərazisində ələl xüsus qəsəbələr, o boş torpaqlar son illərsində vurguladığınız kimi son 15 ildə bu şəkildə onlar satıldı sərəncamlarla, bələdiyyə qərarları ilə. O zaman aydındır. Onların təyinatı da kənd təsərrüfatı təyinatlıdır. O zaman o vətəndaşlar laf bizim də dediyimiz müzakirəsini apardığımız kənd təsərrüfatı təyinatlı çıxarış almaqda nə maniyələr var ki, bunlar indi yenətən böyük əksəriyyət. Yəni biz də üz-üzə oluruq, o sorğuları aparırıq, təyinatlarla bağlı, aldıqları sənədlərlə bağlı bir sual cavab edir. Yəni tanıdıqlarımız. Bəli. Cavabları belə olur ki, biz 2007-yə qədər bilirsiniz də, o bələdiyyə hərrac yox idi. 2007-də, daha doğrusu 2008-in fevralında artıq sərrac yolu ilə əldə, yəni bələdiyyələr onu sata bilərdi. Siz də ona toxundunuz indi. Bax o 2007 olsun, 2008 olsun, adam bəlkə 2007-də bələdiyyədən rəsmi qaydada, bəli, kənd təsərrüfatı təyinatlı da olsa 8-9 sot torpağını alıb. Var qərar. Adam, yəni mülk sahibi kadastrını, biz xəritəni də deyirik. Onu da çıxartırıb. Deyir, biz gedirik, müraciət edirik ki, bəlli strukturlara ki, bizə çıxarış verir. Vurğuluyurlar ki, qərarla kadastr və digər sənədlərin tarixində uyğunsuzluq olduğuna görə biz buna sərəncam verə bilmərik. Bu, qarşı qurumun vətəndaşa qarşı sui-istifadə davranışıdır, yoxsa vətəndaş doğrudan da buna əməl edir. Tarix məsələsi çox qabardılır. Belə deyək, bəzən tarixlərdə hətta bir neçə il fərqlər olur. Bir neçə il. Normalda qayda necədir? Hər hansısa bir əmlak, torpaq sahəsi bələdiyyə tərəfindən vətəndaşlara bələdiyyə qərarı ilə sərəncamla verilirsə, eyni həmin tarixdə olan sənədin sürəti arxiv işlənilir. Normalda bunların arasında hətta gün belə fərqi olmamalıdır. Ola bilər ki, katastr planı ilə bağlı bələdiyyə torpaq sərəncamla qərarla verildi. O başqa. Tutaq ki, bəlli bir gündən sonra katastr planı hazırlanır. Orada
gün fərqi ola bilər. Hətta bir neçə ay fərqi də ola bilər. Yəni yaxşı havadır, işləyə bilirik mütəxəssislər. O qurumun məsələn hansısa bir digər işləri olub az bir fərq ola bilər. Amma 3-5 ola bilməz. Ola bilməz. Amma mütləq şəkildə hətta katastr planı ilə bağlı belə o katastr planı bilavasitə həmin torpağa verilibsə, demək o torpağa məxsusdur. Burada vətəndaşın və yaxud bələdiyyənin məsuliyyətsizliyi ola bilər. Vaxtında müraciət eləməz. Amma bələdiyyələrin torpaq satma səlahiyyəti 2007-dən dayandı. Torpaq xəritə çəkmə komitəsi ləğv olundu. Əmlaka verildi. Yəni bu problemlər əslində vətəndaşın şəxsi problemi deyil. Vətəndaş dövlət qurumundan tamamilə doğrudur. Vətəndaş deyil, mən rüsumu ödəmişəm. Vətəndaşların daşınmaz əmlak sahəsi ilə bağlı bütün qanunvericiliyi öyrənmək kimi bir öhdəliklər yoxdur. Sadəcə qurumlar yerində işlərini düzgün aparmalıdırlar ki, vətəndaş gələcəkdə problem yaşamasın. Və böyük problem də nədir? Məsələn, bələdiyyələrlə bağlı. Azərbaycanda 1999-cu ildən bələdiyyə yaranıb, fəaliyyət göstərir. Amma bizdə bələdiyyə institutu yoxdur. Yəni, hər kəs çox bələdiyyə... üzücü və gərginliklərin, başına sözü kəsdim, gərginliklərin kökündə duran məsələ də elə bələdiyyələrin, sizin də dediyiniz kimi, həm işləyə formada olmaması, üstəgər həmin illər üçün torpaq satmaq hüququ deməzdik. Yəni, belə bir öhdəliyi bunlar həyata keçirib deyə və nəzərə alsaq ki, bunların sırasında peşəkarlıq əmsalları hətta heç orta həddə olmayıb da, bu istər sədr olsun, istər üzvlər olsun, torpağı elə belə deyək də ümumi el dinləyə desək, gəlib bədirini doldurub paylayıblar. Ortada da bax belə bir problemlər yəni sizin də vurguladığınız böyük əksəriyyət o torpaqları alanların əlində banka ödənilən dövlət rüsumu var, bəli. Çeki var, qərarı var. Əgər sabah hər hansı problem də çıxanda fikir verirsinizmi? Son ünvan vətəndaş kimi göstərir dövləti. Vətəndaşı bu məsələlərdə qınama olmur. Nə məlumdur? Vətəndaşın əlində bələdiyyə sənədi var, sərəncamı var, arxiv arayışı var, evi rüsumu var, ev tikib, həmin evdə vətəndaşın adına Azərsu, Azərişıq, Azərqazın sayğacıları çəkilib, texniki şərt verilib, telefon xətt çəkilib, internet xətt çəkilib. Yəni bu əmlakın vətəndaşa məxsus olduğunu sübut edici yetəri qədər sənədlər var. Amma hansısa bir ortada bir qurumun məsuliyyətsizliyi, istər torpağın təyinatı ilə bağlı, istər katastr planı ilə bağlı olan məsuliyyətsizliyə görə vətəndaşlar illərdir əziyyət çəkirlər. Amma mən buna artıq vətəndaş problemi kimi baxmıram. Burada artıq ən çox itirən tərəf dövlət büdcəsidir. Yəni bugün təsəvvür edin 100 minlərlə əmlaklardan torpaq və əmlak vergisi yığıla bilmir. Bu, onu deməyə əsas verir ki, dövlət büdcəsinin qeyri-neft sektorundan gələ biləcək gəlirlərin qarşısı alınır. Sığortalana bilmir. Hər hansısa bir məhkəmə predmetinə çevrilə bilmir. Bağışlanıla bilmir. Qeydiyyata düşə bilmirlər. İpoteka predmetinə çevrilə bilmir. Təsəvvür edək ki, bu ucuz əmlaklara çıxarışlar verildi. Bu fərdi aid evlərinə. 30-40 min manatdan başlayır. Yəni. Bu insanlar kirayə qalırlar, ayda 300-500 manat kirayə pul ödəyirlər. Əgər o əmlaklara çıxarışlar verilsə, onların bazar dəyəri, yəni minimal olaraq 30-35 min, 40 min manatlıq əmlakı istənilən vətəndaş ipoteka krediti ilə ala bilər, əgər çıxarışı olsa. İlk ödənişi olacaq. Torpağını qoyar, çıxarışı torpağı qoyub, ipoteka götürə bilər. Həmin fərdi verilir. Xeyr, yəni həmin fərdi aid evlərinə ümumən yaşayış məntəqələri kimi çıxarışlar verilsə, əmlak bazarına qısa müddət ərzində 100 minlərlə çıxarışlı ucuz əmlaklar satışa çıxarılacaq. Zaten onlar satılır hansısa formada. Amma burada nə baş verəcək? Tutaq, evsiz insanlar, bugün hal-hazırda biz baxaq, daşınmaz əmlak bazarında ciddi qiymət artımları var. Yəni, şəhərdə bir otaqlı mənzillər artıq 100 min manatın üzərindədir. Hansı ki, 100 min manata mənzil almaq üçün vətəndaş ortalama 30%-nə 30 min ilk ödəniş verməlidir. Aylıq yetəri qədər. Amma bu evin ilkin qiyməti əgər 35-40 min manatsa, bunun ilk ödənişi olacaq 5-6 min manat, 8 min manat. Aylıq ödənişi olacaq 150-200 manat. Təbii ki, bu hər kəs üçün əl çatan olacaq. Bu fərmandan sonra bizim 5-6 o qədər mövzu geniş və maraqlıdır ki, heç saatlar buna bəhs eləmir. Bu fərmandan sonra növbəti hər hansı bir qanunun mu, fərmanın mu
daha dəqiqləşdirmələr aparılmayla bağlı sənədin elan olması gözlənilirmi dövlət başçısından? Təbii ki, hansı sənəd ola bilər? Fərman artıq imzalandı, təsdiqləndi. Bunun icra mexanizminə başlanılmalıdır. İcra mexanizmi nədir? Qrup şəklində aidiyyəti qurumların araşdırmalar aparılmalıdırlar. Hansı ərazilər kənd təsərrüfatı torpaqlardır ki, o ərazilər üzərində fərdi yaşayış evləridir. Qısa müddət keçib. Üzr istəyirəm, belə blitz suallar verim. Sentyabrın 28-i, oktyabrın 28-i yaxınlaşır bir ay. Bir tərpəniş var mı, irəliləyiş var mı? Siz ekspertsiniz. Hələ ki, gözlə görülə biləcək bir tərpəniş yoxdur. Ola bilər ki, müəyyən görsənməyən sənədləşmişləri gedir. Amma bütün hallarda sanki bir virtual sistem yaradılmalıdır ki, bir neçə qurum, orada hətta Kənd Təsərrüfatı Nazirliyi də, digər qurumlarda o sistemə inteqrasiya olmalıdır. Sizin millət vəkili, yəni ekspert, iqtisadçı ekspert millət vəkilləri də buna vurulurlar ki, mütləq şəkildə digər qurumların da həmin sistemdə yer alması vacibdir ki, o sistem şəklində, vətəndaş əlində, sənədlərinlə gələndə ayrı-ayrı qurumların ünvanlarında qalmasın. Bir sistemə müraciət etməklə məsələsinin həllini izləyə bilsin. İlkin olaraq, mən belə düşünürəm, şəxsi fikrimdir. İlkin olaraq bu işləri bələdiyyə və icra nümayəndələri tərəfindən aparılmalıdır. Bütün yerləşən həmin ərazilərdəki evlərin dizgi planları, yerləşmə sxemi, hətta belə fikirlər sayları, var ki, ölçmələr aparılır. Bu həmən məsələdir mi? Yəqin ki, ölçmələr aparılmalıdır. Hansı mənzil kimə məxsusdur, bu müəyyənləşməlidir. Faktiki mənzil sahibləri var. Amma onun hüquqi sahibi bəlli deyil. Hüquqi sahibi sərəncam verilən şəxslərdir. Əgər çıxarışlar sərəncamlar üzərindən verilərsə, onda aləm qarışar bir-birinə. Çünki sərəncamla torpaq alan şəxslər tam fərqli adamlardır. Onlar dəfələrlə satıblar bir başqalarına. Faktiki mövcud sahibi bir başqadır. Burada da qaranlıq məqamlar var ki, yəni yerində müayinə olunmalıdır. Faktiki sahibi yerində bilinməlidir, onun üzərindən çıxarış verilməlidir. Əks halda hər mənzilin, belə deyək, artıq keçmiş sahibləri çıxa bilər. İki yenə qısa sualım olacaq. Siz kənd təsərrüfatı təyinatlı yerlərin, mülkün kateqoriyasının dəyişdirilməsini ümidlisiniz, yəni kənd təsərrüfatı deyək ki, yaşayış məntəqələrinə çevrilməsinə ümidlisinizmi? Yəni siz bununla bağlı fikriniz necədir? Əlbəttə. Tapşıronda. Bir mənalı olaraq, təbii bununla bağlı təkcə mənim və digər insanların fikrinə getmir söhbət. Ölkə başçısı fərman imzaladı. Və bu problemin həllinin ilk növbədə birinci yolu torpaqların təyinatının dəyişilməsidir və ilkliyə verdilər kənd təsərrüfatı təyinatlı torpaqlar, əgər kənd təsərrüfatı təyinatlı torpaqlar üzərində tikilmiş tikillərin kateqoriyaları dəyişilərsə, bu artıq problemli sənədsiz əmlakların 60-70%-nin problemini həll edəcək. Daha sonra növbəti şəkildə artıq növbəti sənədsiz digər torpaqlar. Və əgər sənədləri sonuncu, sənədləri ilkin mərhələdə, ilkin baxışda qaydasında olan sakinlər nə etsinlər? İndi biz hamımız deyirik ki, İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə o şöbəyə müraciət etsin. Yəni fikirlər müxtəlifdir. Hörmətli ekspertimiz Elnur Fərzəliyev Məmmədə, Əliyə nəyi tövsiyə edərdi? Hansı sənədləri baxsın? Vətəndaşlar ilk növbədə qanuna söykənməlidirlər. Müraciət etdikləri ünvan şəxslər deyil, müvafiq dövlət orqanları olmalıdır. Vətəndaşın əlində olan sənədlərin müraciət olunmalıdır əmlak xidmətlərinə. Elə günü bugündən? Elə günü bugündən. Əgər vətəndaşa hər hansısa bir imtina gələrsə, imtinada vətəndaşın çatışmayan sənədləri ilə bağlı imtina gələ bilər. Daha yaxşı olar ki, həmin quruma sənəd təqdim edərkən ilkin olaraq konsultasiya alsınlar ki, çatışmayan başqa nə sənədlər var. Əgər onları toplamaq mümkündürsə, onları toplayıb birgə həmin sənədləri əmlak xidmətlərinə yönətsinlər. Əgər o ərazidəki torpaqların təyinatı ilə bağlı problem yoxdursa, o fərdi yaşayış evlərinin üzərindən elektrik naqilləri və yaxud digər kommunikasiya xətlərinə yaxın ərazilərdən keçmirsə, neytral məsafələr qorunubsa, torpaqlar üzərində sürüşmələr yoxdursa,
Təbii ki, vətəndaş çıxarışını ala bilər. Yəni, biz bələdiyyə sərəncamları, icra hakimiyyəti sərəncamları danışırıq. Bu elə deyil ki, onların bütün sənədləri problemlidir. Bəli. Onların icra hakimiyyətləri olsun, bağlar idarəsi, kolxoz, saxoz fərq eləmir, bələdiyyə olsun. Bu yolla çıxarışlarını alan yetəri qədər, yəni 10 minlərlə, bəlkə də 100 minlərlə şəxslər var. Kimlər ala bilməyib, artıq onların sənədində problem var. Ən son bələdiyyə sənəd verib 2007-də, artıq 2024-cü ildir. 17 il keçib üzərindən. 17 il ərzində əgər vətəndaş torpağına sənəd ala bilməyibsə, demək ki, böyük ehtimal onun sənədində və yaxud torpağının özündə problem var. Aydındır. Siz bir qədər yorulduq. Dedim ki, mövzu çox geniş bir mövzudur. Hələ müzakirələrimiz çox olacaq. Diqqətə çatdırmaq istəyirəm ki, tamaşaçılarımızın bugün biz əmlak məsələlərindən bağlı, yəni sənədsiz torpaqlarla bağlı onların prezidentin verdiyi sərəncama uyğun olaraq kateqoriyalarının dəyişdirilməsi məsələsini müzakirə etdik. Studiyamızın qonağı daşınmaz əmlak üzrə ekspert hörmətli Elnurban Fərzəliyev idi. Sağ olun, salamat qalın.